Ölkəmizə səfərdə olan Türkiyənin baş prokuroru Həsən Erbil dövlət bayrağı meydanında da olub. Qonağa bildirilib ki, Guinness Dünya Rekordları Təşkilatı 2010-cu il mayın 29-unda Azərbaycan dövlət bayrağı dirəyinin dünyada ən hündür bayraq dirəyi olduğunu təsdiq edib. Türkiyənin baş naziri dövlət bayrağı muzeyi ilə də yaxından tanış oldu. Muzeydə nümayiş olunan müxtəlif dövrlərdə Azərbaycan ərazisində mövcud olan dövlətlərin bərpa olunan bayraqları qonaqda xüsusi maraq doğurdu. Sonda qonağa xatirə hədiyyələri təqdim olunub.